Alıcı tipləri. Hər gün satış şirinlə üzləşəcəyiniz 6 tip müştəri var. Bu insan tiplərində arasındakı fərqi bilməyiniz onlarla effektiv şəkildə əlaqə qurmağınız qurmağı, vacibdir. 1. apatik alıcılar. Satış şirinlə üzləşəcəyiniz ilk müştəri tipi apatik müştəridir. Bu tipin sayları ümumi alıcıların təxminən 5%-ni təşkil edir. Onlar məhsulun nə qədər yaxşı olmasına asıl olmayaraq heç bir şey almayan müştərilərdir. Onlar adətən pesimiz, qəmgin və heç bir maraq göstərməyən insanlardır. Apatik müştərilər üçün məhsulumuzun nə qədər yaxşı olması, nə qədər ucuz olması və başqa insanlar üçün nə qədər faydalı olması maraqlı deyil. Müftə versəniz belə o məhsulu alınıb fişində deyil. Vaxtaşırı apatik müştərilərlə rastlaşacaqsınız. Onların adətən biznes və şəxsi həyatları ilə əlaqəli çoxlu problemləri olur. Onlar öz həyatları və sizin təklifinizlə maraqlanmırlar. Problemləri o qədər çoxdur ki, nə satdığınızdan maraqlanmırlar. Siz ona 100 dollarlıq məhsulu 5 dollara təklif etsəniz belə, o almayacaq. Onlar sizin vaxtınızı alırlar. Bir dostum bir dəfə 295 dollarlıq məhsul satırdı. Görüşdürdüyü müştərilərdən birinin bu məhsul üçün ideal müştəri olduğu dəqiq müəyyənləşdirilmişdi. Onun bu məhsula ehtiyacı var idi və almaq üçün yetərli qədər pulu var idi. Lakin o apatik müştəri idi. Dostum nə qədər dəlillər gətirsə də, müştəri "Çox bahadır" deyə təkrar edirdi. Nəhayət, canı doymuş dostum məhsulu 200 dollara təklif etdi. Çox bahadır. Bu dəfə dostum 100 dollara təklif etdi və müştəri bu dəfədə qiymətin yüksək olmasından şikayət elədi. Bahadır, imkanım çatmaz. Bu dəfə dostum maraq xatilənə, "Bəs onu sizə 5 dollara versəm necə?" deyə soruşdu. "Yenə də almağa imkanım çatmır." deyə müştəri zəf edildi. Bu tipik apatik müştərdir dedi. Onlar sadəcə məsul maraqlandırmır, onlar neqativ və etinasızdılar. Bu cür insanlarla rastlaşdığınızda onları dərhal tanıyacaxsınız. Özünüzü onlarla yarmaq əvəzinə mümkün qədər nəzakətli davranın və oradan tez uzaqlaşın. Məhsulunuzla da daha yaxşı marağınıza birinə vaxt sərf edin.